Salam hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol Poliklinikasına 5-10 dəqiqəlik piyada yolu olan 2 mərtəbə 5 otaqdan ibarət həyət evi çıxıb satışa. Bura həyətidir. Evin fasadı, hasarlar kabançıq daşlarla üzlənib. Çox gözəl səliqəli təmir olunmuş həyət evidir. Küçə yolları asfaltdır. Birinci mərtəbədə mətbəxdir. Birinci mərtəbə istif olunandır. Bura qonaq otağıdır. Birinci mərtəbənin sanitar qovşağıdır. Evin ilkin qiyməti təyin olunub 145 min manat. Real alıcı olsa qiymət endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura ikinci mərtəbənin dəhlizidir. Sanitar qovşağıdır. Aksesuarlar da quraşdırılıb. Səliqəli təmir olunmuş həyət evidir. Bura uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. İkinci yataq otağı. Bura üçüncü yataq otağı. Yataq otaqları da genişdir. Bura dördüncü yataq otağı. Kanalımıza abunə olmayı unutmayın. Sağ olun, bu qədər.